Azərbaycanın Qarabağ bölgəsində yerləşən Rusiya Humanitar Mərkəzi vasitəsilə əraziyə 14 noyabr 2020-ci ildən sonra köçürülüb gətirilən erməni əhalisindən zəruri əşya, qida, o cümlədən dərman yardım edilib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, Rus hərbi həkimləri Azərbaycanın Qarabağ bölgəsindəki 1500-dən çox erməni sakininə tibbi yardım göstəriblər. Xəstəxanalara və kənd tibb məntəqələrinə 2810 kg zəruri dərman, septik çən, sarğı materialları və digər əşyalar, eyni zamanda şəhər xəstəxanalarına 600-dən çox müxtəlif tibbi avadanlıq verilib. 80 kilometrdən çox elektrik xətti, 30-dan çox transformator yarım stansiyası bərpa edilib. Bu da 63 yaşayış məntəqəsini elektrik enerjisi ilə təmin etməyə imkan verib. 14 yaşayış məntəqəsi su ilə təmin olunub. Sülh məramlarının müşayiəti ilə 1750-dən çox zəvvar sərhəd xəttinin yaxınlığındakı məbədləri ziyarət edib. Ümumilikdə 2020-ci il 23 noyabr tarixindən Rusiya hərbi mühəndisləri və beynəlxalq ərazinin minalardan təmizlənməsi mərkəzinin mütəxəssisləri 2165 hektar ərazini, 657,3 kilometr yolu, 1892 binanı, o cümlədən 30 sosial əhəmiyyətli obyekti partlamamış hərbi sursatlardan təmizləyib. 25.640 partlayıcı obyekt aşkarlanıb və zərərsizləşdirilib deyə Nazirlik qeyd edib.